Paytaxt Tbilisi'de fəaliyyət göstərən Mirzə Fətəli Axundzadə adına Azərbaycan Mədəniyyatı Muzeyində Sazlı Sözlü Kəlağayı Günləri adlı tədbir keçirilib. Azərbaycanın Gürcüstandakı səfirliyinin Axundzadə adına Azərbaycan Mədəniyyatı Muzeyinin dəstəyi, Mirvari Dilbazi Poeziya Məclisinin həmçinin Azərbaycan Kəlağayı Muzeyinin təşəbbüsü və təşkilatçılığı ilə keçirilən layihə çərçivəsində Kəlağayı Yaşıl Dünyaya Töhfədir adlı sərgi açılıb. Sərgidə yaşı əsrlərə söykənən qədimi və yeni kəlağaylar nümayiş etdirilib. Sərgidə yaşı bir əsrdən çox olan Aşıq Solmaz Kosayevaya məxsus kəlağay, eləcə də üzərində Aşıq Ələsgər, Üzeyir Hacıbəyli, Xan qızı Natavan, Qasım bəy Zakirin fotolarının həkk olunduğu kəlağaylar maraqlı eksponatlar sırasında olub. Bugün sazlı sözlü kəlağayı günlərinin davamıdır Tbilisi'de, Axundovun ev muzeyində. Çox möhtəşəm tarixi bir gündür. Bugün Gürcüstan Azərbaycanlıları bir araya gəlibdir. Hətta bizim Gürcü xalqının nümayəndələri də bu tədbirdə iştirak edir. Və bu tədbir Azərbaycan və Gürcü xalqının ədəbi-mədəni əlaqələrinin inkişafına mən inanıram ki, böyük bir inkişafdır deyərdim. Ona görə ki, bizim mədəniyyətimiz tanınır, bizim milliliyimiz göz önündə sərgilənir. Və bugün çox möhtəşəm gündür. Yaşı əsrlərə sökənən kəlağaylarımız burada sərgilənir. Kəlağay haqqında şiirlər oxunacaq, mahnılar oxunacaq. Və bir də yenilik odur ki, tərcüməçi İmrin Məmmətlinin Kəlağay haqqında şiirləri Gürcü dilinə tərcümə olunub və Gürcü oxucularına təqdim olunacaqdır. Bizim bugün şagirdlər o şiirləri burada təqdim edəcəkdir. Milli mənəvi dəyərlərimiz bəşəridir. Bizim mədəniyyətimizin inkişafıdır. Nə qədər bu mədəniyyətimizin keşiyində dursaq, o qədər də gözəldir. Nəzərinizə çatdırım ki, təkcə kəlağayımız yox, aşıq sənəti, tarifaçılıq sənəti, xalçamız, Novruz bayramımız, hamısı UNESCO-nun qeyri-maddi mədəni irs üzrə siyasına daxil olunubdur və bütün bu milli dəyərlərimizi qorumaq hər birimizin boynumuzun borcudur. Bugün nə xoş ki, qoskocaman Tiflisdə neçə-neçə millətlərin mədəniyyətinin beşiyi olan bu şəhərdə kəlağayımız sərgilənir. Bugünkü tədbirimiz bizim üçün çox əziz və dəyərli tədbirdir. Çünki bugün bizim keçmişimiz və gələcəyə doğru yürütdüyümüz, gələcəyə doğru apardığımız kəlağayı günüdür demək olar ki və çox möhtəşəm mən zala girdiyim zaman bu tədbirin gözəlliyi və kəlağayların gözəlliyi məni valeh elədi. Əlbəttə ki, bizim kəlağayımız hər zaman bizim xanımlarımızın sülh məramı olubdur və kəlağay harada ki görünüb, orada sülh nişanəsi kimi bildirilib və kəlağay bizim üçün çox müqəddəsdir, çox əzizdir. Necə ki, bizim xanımlığımız dəyərlidirsə, kəlağayımız da bizim üçün çox dəyərlidir. Qeyd edək ki, sərgi daha sonra maraqlı konsert proqramı ilə davam edib tədbirdə. Aşıq Nargilə Mehdiyeva xalq mahnıları, Tbilisi məktəblərinin şagirdləri isə milli rəqslərimizi ifa ediblər.